Salam, hər vaxtınız xeyir olsun, hörmətli İnkişaf TV izləyiciləri. Hal-hazırda biz Səbail rayonunda yerləşən Azərbaycan Vətən Müharibəsi Veteranlar Təşkilatındayıq. Onu da qeyd edeyim ki, bugünkü gün Dəmir Yumruq Alfa A Cəmiyyətinin təşkilatçılığı ilə Əliyeva Mirağa Musaoğlunun mövlud günü qeyd olunur. Əliyev Mirağa Musaoğlu 29.08.2000-ci ildə Ağcabədi rayonu Xozavət kəndində anadan olub. Orta məktəbi Mirzə Fətəli Axundov adına 3 nömrəli liseyində bitirib. Sonra Bakı şəhərində 5 nömrəli peşə liseyində şirniyyatçı, qənnatçı fakültəsi üzrə təhsil alıb. Təhsilini bitirdikdən sonra 25.10.2018-ci il tarixdə hərbi xidmətə yola düşmüş. Hərbi xidməti fəxri fərmanla bitirən Şəhidimiz Əliyeva Mirağa Musaoğlu 4 aydan sonra Ali Başkomandanımızın rəhbərliyi ilə 27 sentyabr 2020-ci il tarixində Dəmir Yumruq əməliyyatı altında Azərbaycan torpaqları erməni işğalçılarından azad edilməsi ilə bağlı döyüşlərdə iştirak eləmişdi. Şəhidimiz Füzuli və Cəbrayıl rayonu uğrunda gedən döyüşlərdə qəhrəmancasına döyüşmüşdür və həmin döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Biz də bugünkü gün şəhidimizin mövlud günü ilə bağlı həmin tədbirdən görüntüləri sizə təqdim edirəm. Söhbət eləmək, onların dərdlərini bölüşməyə ehtiyaclar var. Bacardığımız qədər Bakı, bütün rayonlarda, harada gücümüz çatıbsa olmuşuq, qazi qardaşlarımla bir yerdə. Bunu bilənlər bilir, mən artıq deməyim. Yəni, Ağacabadın anası burada, Nailə ana. Alqışlayaq sizi, buyurun. Hər kəs ki, Mirağa oğlumuzun işıqına yetişiblar, çox sağ olsunlar. Nə gözəl ki, ətrafımızda bu tür gözəl insanlar var, biz şəhid ailələrinin. O cümlədən Ülbey xanım. Mən Ülbey xanımın hazırladığı bütün tədbirlərə gedirəm. Həmişə dəvətli oluram, hər dəfə gedirik sembalı ilə. Çox gözəl olur. Yəni, Ülbey xanımla biz rayonlarda da olmuşuq. Biləm o hesab təvəzəkarlığından bunlar demir. Şəhid ailənin yanında, yəni nə vaxt dəvət edibsə bir yerdə getmişik. Baxmayaraq ki, şəhid anasıyam. Mən şəhid ailəni gezməyi xoşlayıram, xoşum gəlir onların görmək, onların qayğısını çəkmək. Əslində, mən belə düşünürəm ki, istəyirəm Allahdan, düzdür, dözümlü deyil, dözmək olmur, çətindir. Nə qədər desək, qururluyuq, şərəf duyuruq, amma həsrətə dözmək olmur. Heç cürə. Şəhadəti mübarəkdir, Mirağa. Sən vətənə can verdin. Vətən sənə qeyran, vətən sənə minnətdardır, şəhidim. Vətən sənin ürəyindən başladı. Namir düşmənin gəldiyi,
gülümleyerek gözünde bir milletin sevincini taşıyıp bize gelebe zefer yaşatan şehidim. Teşekkür ederim ve şehitlerin olsuz alakları var. Ayana, ayata. Sizin oğlunuz o cərgədə durası, başlı dik saxla, şəhid anısı, şəhid anısı. Asiya şəhidlərə salam olsun, ana vatan üzülməsən halimə. Şəhid olun, tək vətən sağ olsun, sağ olsun. Ana vatan, vətənimin bayrağı uca olsun. Qarabağa şəhiddən salam olsun. Vətən sağ olsun, sağ olsun, ucaqda var olsun. Hal-hazırda biz Vətən Müharibəsi Əlillər İctimai Birliyinin Səbəli rayon təşkilatındayıq. Onu qeyd edeyim ki, bugünkü gün buraya yığışmağımızın məqsədi Dəmir Yumruq Alfa A Cəmiyyətinin təşkilatçılığı ilə Əliyev Birağa Musoğlunun mövlüd günü qeyd olunmuşdur. Həmin bu mövlüd günü ilə əlaqədar bugün buraya şəhidimizin yaxın qohumları, şəhid ailələri, qazilərimiz və İctimai Birliyi nümayəndələri də iştirak etmişdilər. İstərdim bu tədbir haqqında Dəmir Yumruq Alfa A Cəmiyyətinin rəhbəri Ülvəyə xanıma sözü verim və bugün üçün bu tədbir haqqında bizə məlumat versin. İlk öncə salamlayıram, xoş gəlmişsiniz. Hər dəvətimizi qəbul edib gəlirsiniz. Siz də bizimlə bərabər 3 ildir şəhidlərimiz üçün, vətənimiz üçün çalışırsınız. Bugün bizim hər birimizin bir vətəndaşlıq borcudur. Şəhid ailələrimizin yanında olmaq. Maddiyə gücümüz çatmasa da mənəvi dayaq olmalıyıq. Şükür Allaha, Ali Baş Komandan tərəfindən şəhid və qazi ailələrinə maddi dayaq göstərilir. Ancaq xalqın mənəvi dayağına hər bir şəhidimin atasının, anasının, bacısının ehtiyacı var. O zaman onların qapısı döyüləndə, onlar bir acıca da olsa sevinirlər ki, biz tək deyilik. Bizim oğlumuz vətən üçün şəhid gedibsə, demək, bütün Azərbaycanın övladıdır. Mən də şəhidlərimin valideynlərinə və bugün də Mirağanımın valideynlərinə öz təşəkkürümü eləyirəm ki, bu cür qəhrəman oğul böyütmüşsünüz. Allah sizdən razı olsun. Və onu da deyim ki, əziz tamaşaçılar, doğrudan da qəhrəmanlıq işdən gəlir. Şəhidimizin atası 90-93-cü ilin qazisidir. O, vətən torpaqlarında döyüşdü, torpaqlarımızı ala bilmədi. Niyə? Çünki o vaxt bizim sursatımız yox idi. Yox. Çünki o vaxt biz əli yalın idik. Bugün isə Ali Baş Komandan Allah can sağlığı versin. Doğrudan da biz güclü orduya malikik. Və bugün o atanın övladı torpaqlarımızı geri qaytardı. Bir daha təşəkkür edirəm. Və Veteranlar Təşkilatının Birliyinə təşəkkür edirəm ki, öz ocaqlarında bugün bizə yer verdilər. Sizə də təşəkkür edirəm ki, hər zaman yanımızdasınız. Sağ olun. Təşəkkür edirəm. İstərdim də sözü şəhidimizin atasına verim. Onu da qeyd edeyim ki, şəhidimizin atası 1-ci Qarabağ uğrunda gedən döyüşlərdə iştirak etmişdir və özü də qazidir. İstərdim şəhidimiz haqqında, xatirələr haqqında bizlə bölüşərdim. Şəhidimizin haqqında düzdür, çox danışa bilmərəm. Çünki o çox da mənlə yaşamayıb, mənlə olmayıb. Çünki o əsgəri xidməti gəldi, getdi əsgəri xidmətinə. Başa vurdu, fərqlənmə ilə, qayıtdı, gəldi. Bizim devlətimizə göz tikənlər oldu, müharibə başladı. Onu səfərbərliyinə getdi müharibəyə, xidmətin başa çatdırandan sonra. Hərbi xidmətdən gələndən sonra? Bəli, 4 ay sonra o getdi hərbi xidmətə. Düzdür, onun atası da, hərbiçi olub, atası da döyüş olubdu.
Mən kəşfiyyətdə olmuşam. O da o yolu seçib, İrmirindən təlimlərə qoşulub, o da gedibdi. Yəni o düzdür, evin bir evladı olsa da, o nə ki bacını, nə ananı, nə atanı fikirləşmədi. Vətən fikirləşdi. Vətənimizin müstəqilliyini fikirləşdi. Allah şəhidlərimizin hamısına rəhmət eləsin. Qismət elə getdi, elə də oldu. Ma olmadı. Çünki vaxt gəldi, zaman gəldi, onda mirağa yox idi. Qismət mirağa oldu. Bu günlərim onun ad günüdür. Toplaşmışıq bura. Sağ olsun millətimiz, sağ olsun kanallarımız. Həməşə yanımızdadır, həməşə gəlirlər. Bizə nə lazımdır? Lazımdır ki, necə o birinci müharibədə yaddan çıxan o şəhidlərimiz, qazilərimiz heylə olmasın, belə olsun. Kün qoy gələcək nəsillər hamısı onu öyrək olsun ki, belə oğullar, belə qəhrəmanlar dünyaya gəlibdi. Bağçadan tutmuş universitetlərə kimi bu hamısı təqdim olunsun. Yəni bu necə deyim ki, necə Heydər babamız evladına o dərsi keçdi, o tövsiyələri verdi, bu torpaqlarımız azad olundu. Bizim də tövsiyəmiz oldu, evladlarımız canı bahasına, qanı bahasına bu torpaqlarımızı azad elədi. Gələ də göz sikirlər, gələ də belədir. Amma nəsil bə nəsil bunu Azərbaycanın devlətçiliyin, müstəqilliyin qorumaq üçün eləmək lazımdır. Çünki bir söz var Azərbaycan. Allah Ali baş komandamızı qorusun. Allah şəhidlərimizin hamısına rəhmət eləsin. Torpaqlarımızın uğrunda bu saatlarımda səngərlərdə olanlarımızı qorusun, qazilərimizi qorusun, can sağlığı versin. Allah şəhidlərimizə yenə də rəhmət eləsin. Çox sağ olun. Çox sağ olun. Hörmətli izləyicilər, istərdim indi sözü şəhidimizin bacısına verək. Buyurun. Mən Mirağanın böyük bacısıyam. Mirağa çox yaxşı qardaşıydı. Mirağa əvəz olmaz mıydı? Biz iki bacı bir qardaş olmuşuq. Yəni, üçümüz bir can olmuşuq həmişə. Deyirlər ki, tək ana yaşayır, ana dünyaya gətirib, ana yaşayır da oğlun yoxluğu ilə barışa bilmir. Amma o yalan sözdür. Heç kəs, bəlkə də demək olar ki, 100% bəlkə də 1% 2% yəni bizim kimi qardaş bacı ola bilər. Mirağa hər şeyimiz idi. Elə bir qardaş olub ki, canımızı verəcək bir qardaş olubdu. Müharibə oldu, Mirağa getdi, döyüşdü. Hay gəldi ki, Mirağa yaralanıbdı. O qədər onu çox istəyirdim ki, hətta bilmirdim də şəhid olubdu. Xəstəxanəyə getmək istəyirdim ki, nə lazımdır belə. Amma qismət olmadı. Mirağa şəhid imiş. Bugün yaşasaydı 23 yaşı olurdu. Mirağa 20 yaş yaşadı, amma şərəfli ömür yaşadı. Hər il onun ad gününə tort pişirərdim. Bir gün qabaqdan 12 tamamda təbrik eləyərdim. Amma düzü pişmişəm, indi Mirağa yoxdur. Başını sağ olsun, dərd edirik. Onda şəhidlərimiz tarixə öz adlarını qızıl hərflərlə yazdılar. Və Mirağa kimi şəhidlərimizi, yəni onsuz da onları heç kəs unutmayacaq. Onlar həm də gələcək nəslin nümunələridir. Onlar hər zaman hər kəsin qəlbində yaşayacaq. Sağ olun, təşəkkür edirəm sizə də. İstərdim sizə sözü şəhidimizin anasına verim. Buyurun. Bugün mənim üçün sevincli bir gündür ki, balam Mirağa dünyaya göz açdı o gündür. Bir tərəfdən kədərlidir ki, bir oğul itirmək, 3 ildir Mirağasız ad günü keçirdirik. Mirağa o qədər qəhrəman, qəhrəman iqit bir evlad idi ki, Mirağanın arzusu vətəni xilas eləmək idi. O arzusuna çatdı, balam döyüşlərdə iştirak elədi. İki ayağından yaralandı, hamı intin elədi. Hospitala yerişməyə intin elədi ki, mən torpaqlarımızı geri qaytaracağım. İki gün yaralı yaralı mənim iqit balam döyüşdü.
Düzü mənim üçün bu gün ağırdır, çətindir. Bir tərəfdən də balamla şərəf duyuram ki, mənim balam öz balaca ürəyi ilə, qəlbi ilə, böyük ürəyə malik olan bir evladıydı. Öz qanı ilə, öz canı ilə tarix yazdı. Bugünkü gündə mən bir qəhrəman oğul anası kimi mən balamla qürur deyib alnı açıq onun haqqında. Düzü mənim üçün çətindir, amma onun üçün belə danışıram və bu işdə əməyi olan hər bir kəsə dərin minnətdarlığımı bildirirəm. Ülviyə xanıma, Səbinə xanıma ki, mənim təklifimi qəbul elədi. Mən söz vermişəm ki, nə qədər ki həyatdayamsa, Mirağa balamın toyu da, bütün məclislərində onun toyu olmadı. Hamısın belə toy kimi təntəraqlı qeyd eləyəcəm. Çox sağ olun sizlər də həmişə daimi yanımızda oldunuz. Şəhid ailələrini, şəhid ata-analarını, bacılarını tək qoymursunuz. Sizə minnətdarlığımı bildirim. Çox sağ olun. Çox sağ olun. Bir daha sizə təşəkkür edirəm. Allah rəhmət eləsin. Bir qəhrəman anası kimi mən də sizin qarşınızda baş əyirəm. Əllərinizdən öpürəm ana. Çox sağ ol. Allah rəhmət eləsin. Başınız sağ olsun deyirəm. Allah razı olsun. İnkişaf TV Elşən Əliyev.